Bugün Türk Ağsaqqalları Birliği Tayyibin təşkilatçılığı ilə Prezident İlham Əliyevin növbəti dəfə bu posta seçilməsindən ötən 4 ilə həsr olunmuş iqtisadi inkişafa və tarixi zəfər aparan seçin ötən 4 ilə Ağsaqqal baxışı mövzusunda dəyirmi masa keçirilib. Tədbiri giriş sözü ilə açan Türk Ağsaqqalları Birliyinin təşkilat komitəsinin sədri, tibb elmləri doktoru akademik Südeyf İmamverdiyev qeyd edib ki, Azərbaycan İlham Əliyevin rəhbərliyi ilə geridə qoyduğumuz 4 il ərzində tarixinin ən şanlı dövrünü yaşayıb. İlham Əliyevin komandanlığı altında Azərbaycan ordusunun işğal altında olan torpaqlarımızı azad etməsindən danışan Tayyib sədri ötən 4 il ərzində Azərbaycanın iqtisadi inkişaf yolunda da inamla irəlilədiyini vurğulayıb. Qeyd olunub ki, məhz İlham Əliyevin sayəsində bugün Azərbaycan Avropanın enerji təhlükəsizliyinin təmin olunmasında böyük rol oynayır və bugün dövlətimizin əldə etdiyi mövqelərlə qlobal güclər də hesablaşır. Dəyirmi masada çıxış edən Türk Ağsaqqalları Birliyinin təşkilat komitəsinin üzvləri zəfər tariximizin memarı olan Prezident İlham Əliyevin hazırda diplomatiya cəbhəsində də milli maraqlarımızı inamla müdafiə etdiyini və qətiyyətli mövqe nümayiş etdirərək ümumilikdə regionda dayanıqlı sabitliyin və iqtisadi inkişafın əldə olunmasına səy göstərdiyini vurğulayıblar. Çıxışçılar Prezident İlham Əliyevin qardaş Türkiyənin dövlət başçısı Rəcəb Tayyib Ərdoğanla birgə türk dilli ölkələr arasında inteqrasiya prosesinin sürətləndirilməsi istiqamətindəki səylərini də yüksək qiymətləndiriblər. Tədbirdə Prezident İlham Əliyevin bu posta seçilməsindən ötən dördünün kronologiyasını əks etdirən videosu haqda nümayiş olunub.